Yığıb qəpiklərimi iti addımlarımla metroya tələsirəm. Arxada bir səs gəlir. Sevdiyin qızın canı, bilirəm dilənçidir, qızın sözünü kəsirəm. Pul istəyir deyəmi, pulun qədər susuram. Nə deyəcəm bilmirəm, gözlərinə baxıram. Və birdən soruşuram. Mənim sevgisiz qızım, nə bildin sevdiyim var? Sevdiğim qızın canı 50 qəpiyim var. Mənim qaraçı qızım, səni sevən olub ki, kiminsə sevdiyinin canına and verəsən. Mənim balaca qızım, kimsə sənin canına and verəcək görəsən. Başım dolu, cibim boş. Nə verəcəm sənə mən? Nə deyəcəm qara qız 10 qəpik dilənməsən? Gecə evə ayaqla gəlməyi düşünürəm. De görüm adın nədir? İlayda. Adını deyə-deyə necə gülə bilirsən? Adına qurban olum, mənasını bilirsən. İlayda su pərisi. Günə bax, saata bax, ada bax, həyata bax. Qəpik quruş hərisi, dilənən su pərisi. Əl açıb diləndiyi qafiyə dilənçisi. Eh, mənim kömür qızım. Bəxtinləmi yarışır gözlərinin qarası? Əlləri boş qalanın, qəpik quruş yuvası. Balaca əllərinə, gözlərinin xətrinə şeir yazın bağışla. Gözün kimi bax ona, ovucularında gizlət, silinməsin yağışla.